Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. Gürcüstan parlamentinin Azərbaycanlı deputatı Ruslan Hacıyevin pornoqrafik videosu yayılıb. Bakı Post azı istinadən xəbər verir ki, bu barədə video görüntülər sosial şəbəkələrdə paylaşılıb. Belə ki, video danışıq zamanı ekran görüntüsünün qeydə alındığından xəbər olmayan 43 yaşlı deputat ehtirasına hakim ola bilməyib. Qeyd edək ki, son vaxtlar bu cür kiber cinayətlərin sayı artıb. İnsanların intim həyatı video görüntülər şəklində cəmiyyətə təqdim olunur. Bu da təxribat xarakterli videolarla insanları şantaj edib pul alırlar. Proses isə təxmini eyni olur. Əvvəlcə gözəl görünüşlü bir xanıma məxsus profildən dostluq göndərilir. Sonra həmin xanım tanış olmaq istədiyini bildirir. Daha sonra isə görüntülü zəng edib virtual sekslə məşğul olmağı təklif edirlər. Bu zaman isə danışıq qeydə alınır. Prosesdən sonra isə həmin video ilə tora salınan şəxsdən pul tələb olunur. Tövsiyə olunur ki, tanınmayan şəxslər tərəfindən görüntülü zənglərə cavab verilməsin. Yeni xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.